İsrail hərbi hava qüvvələri Livanın cənubunda Hizbullah hərəkatının hədəflərinə zərbələr endirmək üçün 100-ə yaxın döyüş təyyarəsini havaya qaldırıb. İsrail Müdafiə Qüvvələrinin sözçüsü Daniel Hagari verdiyi açıqlamada zərbələr zamanı minlərlə raketin havada məhv edildiyini bildirib. Hərbi hava qüvvələrinin 100-ə yaxın qırıcısı Hizbullahın kütləvi hava hücumunu dəf edib. Onların əksəriyyəti ölkənin şimalına, bəziləri isə İsrailin mərkəzi hissəsinə yönəlmişdi deyə o qeyd edib. Hizbullah isə öz növbəsində İsrail ərazisinə 320 raketin atıldığını və 11 hərbi bazanın hədəfə alındığını qeyd edib.